Bugün səhər saatlarında Bakı şəhəri Binəqədi rayonu ərazisində yerləşən Qoçət restoranında yanğın baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə hissəsinin yanğın söndürənləri və yanğın söndürən texnikası cəlb olunub. Yanğından mühafizə bölmələrinin çevik müdaxiləsi nəticəsində yanğın qısa müddət ərzində məhdudlaşdırılaraq söndürülüb. Məlumata əsasən ümumi sahəsi 1200 kvadrat metr olan 5 mərtəbəli restoran binasının fasadına bərkidilən bacada yağ qalıqları və damına quraşdırılan havalandırma sistemində bir ədəd mühərrik yanıb. Yanğın zamanı 3 nəfər tüstüdən zəhərlənib. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.